Prezident İlham Əliyev Benin Respublikasının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Akambi Andre Okunlola Biaonun etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev səfirlə söhbət etdi. Dövlətimizin başçısı iki tərəfli gündəliyimizin genişləndirilməsinin zəruriliyini qeyd edərək, Azərbaycanın Afrika qitəsində fəal iş apardığını, Afrika İttifaqında səfirliyimizin fəaliyyət göstərdiyini, bu təşkilatla əlaqələrimizi hər tərəfli şəkildə genişləndirməkdə maraqlı olduğumuzu dedi. Prezident İlham Əliyev Azərbaycanın qoşulmama hərəkatına 4 illik sədrliyi dövründə də Beninlə əməkdaşlığı məmnunluqla xatırladı. Qoşulmama hərəkatında Azərbaycanın sədrliyinə göstərdiyi dəstəyə görə Beninin üzv dövlət kimi rolunu qeyd etdi. Bu hərəkata sədrliyimizin Afrika ölkələriyle de sıx temaslar qurmaq için yaxşı imkan yarattığını deyən dövlətimizin başçısı COP29'un da bu ölkələrinin əməkdaşlıq baxımından önəminə toxundu. Prezident İlham Əliyev vurguladı ki, Azərbaycan Afrika ölkələrinin iqlim məsələləri ilə bağlı maraqlarına önəm verir. Dövlətimizin başçısı ölkələrimiz arasında iqtisadi ticaret, kənd təsərrüfatı, təhsil və digər sahələrdə əməkdaşlığın perspektivlərinə toxundu. Xoş sözlərə görə minnətdarlığını bildirən səfir Benin Respublikasının prezidenti Patrice Talon'un salamlarını Azərbaycan prezidentinə çatdırdı və dedi ki, Benim prezidenti dövlətimizin başçısına dost münasibət bəsləyir. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Benin prezidentinə çatdırmağı xahiş etdi və məmnuniyyətlə COP29-da Benin dövlətinin başçısını gözlədiyini bildirdi. COP29 və ölkəmizdə bu tədbirlə bağlı uğurlu hazırlıq işlərinin aparılması münasibəti ilə təbriklərini çatdıran səfir Azərbaycanın noyabrda dünyanın mərkəzinə çevriləcəyini qeyd etdi və COP29-da Beninin yüksək səviyyədə təmsil olunmaq niyyətində olduğunu vurğuladı. Akambi Andre Okunlu Lola Biao Azərbaycanın qoşulmama hərəkatında uğurlu sədrliyi münasibəti ilə təbriklərini çatdıraraq ölkəmizin sədrliyi dövründə Afrika qitəsinə xüsusi diqqət göstərməsini məmnunluqla qeyd etdi. Söhbət zamanı beynəlxalq təşkilatlar xüsusən də BMT qoşulmama hərəkatı və digər təsisatlar çərçivəsində Azərbaycanla Benin arasında yaxın əməkdaşlığın aparıldığı vurğulandı. Ölkələrimizin BMT-də və onun strukturlarında daim bir-birinin namizədliklərini dəstəklədikləri qeyd olundu. Azərbaycanın Afrika ölkələri üçün ayırdığı təhsil təqaüdü proqramı çərçivəsində ötən il Benindən də 5 tələbənin respublikamızda təhsil aldığını məmnunluqla qeyd edən səfir buna görə təşəkkürünü bildirdi. Görüşdə Benindən müxtəlif kadrların Azərbaycanda hazırlanması, iqtisadi ticari əlaqələrin genişləndirilməsi və kənd təsərrüfatı sahəsində əməkdaşlıq məsələlərinə dair fikir mübadiləsi aparıldı.